Azərbaycanda da tahta itirənlər az deyil. Kimisi bunu gözəllik, kimisi isə dəb hesab edir. Bəs tahtının insan sağlamlığına zərəri varmı? Bunu araşdıracağıq. Tatu sənətinin çox qədim tarixi var. İlk tatu Misir fironlarının mumiyalarında aşkar edilib. Romada və Yunanistanda isə tatu damğa kimi ancaq kölələrə edilərdi. Günümüzdə isə tatu dər kimi istifadə olunur. Dərimizə iğnələr vasitəsilə yerilən və şəkilləndirilən rənglər gözümüzə oxşasa da sağlamlığımıza mənfi təsir edir. Tatu vuranın qabaq dəri müayinə olunmalıdır. Nə barədə? Dəridə hansısa xroniki infeksiyalar varsa, xroniki bir xəstəliklər varsa, tatu etmək həmən zaman məsləhət deyil. Bunu remissiyasını gözləmək lazımdır. Dəridə sakitləşmə baş versin, hansısa xəstəlik varsa sakitləşmə baş versin. Ondan sonra tatu icra etmək olar, döymə icra etmək olar. Digər xəstəliklərə qaldıqda isə gepatit B, C, viç infeksiyası olsun, spid, belə deyək. Bu risk həmişə var. Təbii ki, hansısa infeksiyaya yoluxma mümkündür. Əgər ki, sterilizasiya edilmir, alətlər hamısı, iğnələr, tatuda istifadə olunan iğnələr hamısı bir dəfə istifadə olunub atılmalıdır. Müsahibimiz deyir ki, tatuda işlənən şəkillərin mənaları çox dərindir. Hərən bir xatirəsi var, birin xatirəsi, birin, nə bilim, xoşuna gələn bir heyvanın şəkilini, bir simvolmu, canavar, şir, əqrəb, bəylərdə ən çox üstünlüyü verir, xanımlarda köpənəkdir, misal tiqır, belə bir simvollar üstünlüyü çəkir. Çox insan görsəməyən hissələrə, beldir, ayaqdır falan, qapatılıb biləcək bir yerlərə vurur, qadınlar daha çox üstünlüyü çəkir. Tatunu vurmadan, onu yaşamadan həzzini bilmək olmur. Bəs görəsən, paytaxt sakinlərinin tatuya münasibəti necədir? Tatu etdirənlərə münasibətiniz necədir? Pis, pis. Pis, xoşuma gəlmir, heç xoşuma gəlmir. Yaxşı şey deyil də, yəni, nə bilim. Tatu demirsiniz, ələzada, nə olur, istəmirəm. Qadına lazım deyil. Kişiyə bəlkə də yarışar, amma qadına yox. Qollarına, sivətlərinə, kürəklərinə, qızlarımız sinələrinə, metroda, avtobusda gedirsən, xəcalat çəkirsən, əllərin üstünə. Nəyə lazımdır? Allah nə verib odur da? O nə dəyişir ki, insanda heç nə dəyişmir. Sadəcə düşüncə tərzini aşağı səviyyədə olmasını göstərir. Çox yaxşı, çox əla. Sadəcə elə tatı vurmaq lazımdır ki, gələcəkdə peşman olmayasan. Birinci o səhətə zərərdir. İkinci də mən heç görmürəm ki, o bir gözəllik gətirir bu cavanlara. Bədənə bu xəsarətdir. Dinimizdə isə tatuya münasibət bir mənalı deyil. Belə ki, çəkilən rəsimlərin və yaxud da ki, bədən üzərində olan tatuların görünüş baxımından hansı bir şəkilin alınması, bu baxımından da İslam şəriətində əgər Allahın adları və yaxud da Quran ayələri, ümumiyyətlə şəriətin qadağan etdiyi hər hansı bir yazıların yazılması baş verərsə, bu zamanda bu haramdır, olunmaz və eyni zamanda da insan psixologiyasına təsir görsədən, insanları qıcıqlandıran hər hansısa bir dər üzərində materiallar çəkilərsə, bu zamanda şəriət bunu bəyənməz hesab edir. Sağlamlıq, gözəllik, yoxsa dəb, siz hansını seçərdiniz? Seçim təbii ki sizindir. Şahnun Qasımova, İbrahim Orucov, Səbuhi Mustafayev, Səhiyyə TV. Kanalımıza abunə olun. Videolarımızı bəyənməyi unutmayın.